Və Fridun Cəlilovun Urmiya nəzəriyyəsinə əsasən müəyyənləşir ki, ön türklərin ilk ata yurdunun mərkəzi Urmiya olmuşdur. Və biz tarixi vərəqlədikdə müəyyənləşdiririk ki, Urmi gölü əslində bərəkətli hilal deyilən ərazidə yerləşir. Şümer dövləti həmin bərəkətli hilalda yerləşir. Və biz tarixə nəzər salsaq müəyyənləşdiririk ki, Şümerlərin əlaqədə olduğu Arratta dövləti olmuşdur. Və biz bu xəritəyə nəzər saldıqda, əslində ön türklərin Urmiya ərazisindən Şümer ətrafına və Anov ətrafına yayıldığını düşünə bilərik. Şümerlərin kim olması əslində tarixdə olduqca qəliz suallardan biridir. Bəzi tarixçilərə görə Şümerlər Qafqazdan gəlmiş xalqdır. Digərlərinə görə isə Şümerlər Şərqdən, Sibir-Altay ərazisindən gəlmiş xalqdır. Bəziləri Şümerləri Hind-Avropa xalqlarına aid edir. Bəziləri isə onları Sami xalqına aid etməyə çalışır. Bəzi alimlər isə Şümerlərin türklər olduğunu qeyd edir. Qeyd etməliyik ki, Şümerlər özlərinə Şümer deməmişdir. Mixi yazılarından məlum olur ki, onlar özlərinə Kəngər demişdir. Lakin ətraf xalqlar isə onları Şümer adlandırmışdır. Əslində bunun özü də növbəti bir sual olmalıdır ki, niyə ətraf xalqlar onları Şümer adlandırmışdır? Çünki biz 5000-6000 il bundan əvvəl təxminən həmin ərazilərdə Subar Türk bəyliyinin olduğunu bilirik. Şümer dövlətinin yaranması isə bundan ən azı 1000 il sonra baş vermişdir. Təbii ki, biz daha sonra bütün hadisələri yan-yana qoyduqda mənzərə daha aydın olacaq.